Azərbaycan Xalq Cəbhəsi Partiyasının lideri Əli Kərimli yazır. Türkiyə Prezidenti Erdoğan'dan Rusiyaya və Azərbaycandakı Rusiya 5-ci kolonuna ağır zərbə. Prezident Zelenski ilə İstanbulda görüşən Türkiyə Prezidenti Erdoğan Ukraynanın NATO üzvlüyünə tam dəstək verdi. Xatırladım ki, Rusiyanın Ukraynanı işğal cəhdi bu ölkənin məhz NATO üzvü olmasını önləmək üçün başladılıb. Yəni, Ukraynanın NATO üzvlüyünü Rusiya özü üçün mövcudluq təhlükəsi kimi görür və bu perspektivi önləmək üçün yüz minlərlə Rusun həyatını qurban verir. Rusiya məhz Ukraynanın NATO üzvlüyünə imkan verməmək üçün trilyonlarla dollar itki verməyi, dəhşətli iqtisadi sanksiyalara və acınacaqlı siyasi təcridə məruz qalmağı gözə alıb. Yəni, Ukraynanın NATO üzvlüyü perspektivi Rusiya üçün bu qədər tali yüklü məsələdir. Və bu, ən önəmli məsələdə yenə də qardaş Türkiyə Ukraynanı işğal etməyə çalışan, bizim evimizin içində bayrağımızı aşıran Rusiyanın yox, dünyanın mütərəqqi qüvvələrinin, NATO-nun, Ukraynanın yanındadır. Rusiyanın Ukraynaya qarşı işğalçı müharibəsi başlayandan Azərbaycanda İlham Əliyevə və Putinə eyni vaxtda xidmət edən politoloq, jurnalist və siyasətçilərdən ibarət avtoritarizm məddahları xalqımıza təlqin edirdi ki, guya Türkiyə Rusiya ilə birlikdədir. Guya regionda hansısa Putin, Erdoğan, Əliyev üçlüyü beynəlxalq imperializmə qarşı birlikdə direniş göstərir. Əlbəttə ki, intellektual yaltaqların bu iddiası doğru deyil. Türkiyə bir NATO ölkəsidir və belə də qalacaq. Xatırladım ki, Rusiyanın Ukraynaya qarşı təcavüzünün başladığı ilk günlərdən Türkiyə öz hərbi yardımını Ukraynadan əsirgəməyib. Müharibənin ilk vaxtlarında Türkiyənin verdiyi 36 ədəd bayraqdar 2 puaları Ukrayna üçün əvəzsiz hərbi kömək idi. Təsadüfi deyil ki, Ukraynalılar bayraqlar haqda çox populyar mahnı da bəstələmişdilər. Baykar firmasının hazırda Ukraynada dişdiyi zavod 2025-ci ildən bayraqlar TB2 və Akınçı pualarının Ukrayna ordusu üçün kütləvi istehsalına başlayacaq. Türkiyə Ukraynaya bayraqlardan əlavə də oyun dəyişdirəcək silahlardan hesab olunan ABŞ HIMARS-ları ilə bənzər göstəricilərə malik olan TGLG 230 yaylım atəşi sistemləri də verib. Roketsanın istehsal etdiyi 70 kilometrə qədər hədəfi lazerlə nişan alıb dəqiq vura bilən hədəfdən yayınma 2 metrdən artıq olmur. TGLG 230 yaylım atəşi sistemləri Ukraynada istifadə olunan ən müasir silahlardan hesab olunur. Türkiyə Ukraynaya çoxlu sayda kirpi və Kobra 2 zirehli texnikası da verib. Kirpilər artıq Ukraynada ciddi şöhrət qazanıb. Kobra 2-lər isə Ukraynaya hələ yeni göndərilib. Bu günlərdə isə məlum oldu ki, Ukrayna silahlı qüvvələri yaxın günlərdə Türkiyənin Fırtına T-155 müasir özü yeriyən 155 mm-lik artilleriya qurğularını da alacaq. Türkiyə istehsalı olan Fırtına T-155 40 kilometr hədəfi dəqiqliklə vura bilən NATO standartlarında müasir artilleriya qurğusudur. Dərhal qeyd edim ki, Türkiyənin Ukraynaya verdiyi müasir silah sistemlərindən hamısı Azərbaycan ordusuna da verilib. Dostlar, qardaş Türkiyənin Ukraynaya verdiyi hərbi siyasi dəstəyin bir qismini ona görə sizə xatırlatdım ki, Putinin və Azərbaycandakı ailə hakimiyyətinin muzlu nökərləri sizi aldada bilməsin. Heç bir Türkiyə-Rusiya-Azərbaycan üçlüyü yoxdur. Avtoritar, işğalçı Rusiyadan nə bizə, nə də Türkiyəyə müttəfiq çıxar. Azərbaycandakı avtoritarizm tərəfdarlarının yaltaqlıqla məth etdiyi Putinin əskərləri elə bu günlərdə Azərbaycan bayrağını yerə atıb təhqir ediblər. Bizim də borcumuz həmin işğalçı ordunun Azərbaycanı tərk etməsinə və beynəlxalq avtoritarizmin məğlub edilməsinə nail olmaqdır.